Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bir ildən çoxdur ki, hamımız bütün dünyanın insanları koronavirus adlı bir bəlaya giriftar olub və bundan yaxa qurtarmaq istəyir, bundan xilas olmaq istəyir və bütün işimiz, əməyimiz, fəaliyyətimiz demək olar ki, hamısı tormozlanıb. Bu dövrdə müxtəlif ölkələrdə müxtəlif taktikalar irəli sürdü. Mən sizə çox maraqlı bir faktlar indi açacağım. Xahiş edirəm diqqətlə sona qədər qulaq asın və mənim özüm üçün də gözlənilmədiyim bir nəticələrlə bir gün biz rastlaşırıq. Koronavirus ilk dəfə peyda olanda heç kəs bilmirdi ki, bununla nə cür mübarizə aparsınlar. Nə dərmanını bilmirik, nə əlamətlərini bilmirik və Ümumdünya Səhiyyə Təşkilatı qərara gəldi ki, bütün ölkələrdə karantin tətbiq olunsun. Və Azərbaycanda Ümumdünya Səhiyyə Təşkilatının göstərişlərini əməl elədi, karantini bütün sərtliyi ilə tətbiq elədi. Hətta digər ölkələrdə açılımlar olanda biz bütün yay boyu yəqin ki xatırlayırsınız, rayona giriş-gəliş məhdudlaşdı, çimərliklərimiz bağlandı, restoranlar bağlandı, bir ildə insanlar toy eləyə bilmirlər, ad günü keçirə bilmirlər, bir yerə yığışa bilmirik. Yəni Azərbaycan karantinini, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri, karantin rejimini bütün sərtliyi ilə tətbiq elədi. Amma elə ölkələr oldu ki, ümumiyyətlə karantinə getmədi. Məsəl üçün Belarusiya. Məktəblərdə işlədi, universitetlərdə işlədi, parad keçirdilər, seçki keçirdilər, seçkidən sonra dalıcan özünüz gördünüz, nə boyda nümayişlər oldu və bircə gündə olsa bir müəssisə öz fəaliyyətini saxlamadı. İndi aradan gör neçə ay keçib, demək olar ki, haradasa bir ilə yaxın vaxt keçib. Mən nəticələrə baxıram. Belarusiyada vəziyyət necədir, bizdə vəziyyət necədir. Yeri gəlmişkən hər iki dövlətdə 10 milyona qədər adam yaşayır. Əhalimiz də eynidir, səhiyyə sistemimiz oxşardır, sovet sistemindən çıxıb. Baxın, Azərbaycanda koronavirusdan 1256 ölüm faktı baş verib. Belarusiyada cəmsi 1128 ölüm faktı baş verib. Azərbaycanda 106.101 nəfər xəstələnibsə, Belarusiyada 130.012. Demək olar ki, nəticələr oxşardır. Yaxşı. Bunlar biz karantini tətbiq edirik, SMS-lə çölə çıxırıq, restoranlar bağlı, iri ticarət mərkəzləri bağlı, onlar da hər yana açıq. Niyə nəticələr oradan bizdən yaxşıdır? Bax, bu sualın cavabını mən axtardım. Axtaranda çox qəribə bir maraqlı bir nüansa rast gəldim. Belarusiyada 3 milyon 158 min test aparılıb. Bizdə 1 milyon 665 min. Belarusiya deməli, koronavirusla mübarizəni həval elədi. O zaman sanitar epidemioloji stansiyaya dedi, bütün xəstələr və onunla kontakta olanlar test yoxlamasından keçirilənsin və dərhal müalicəsinə başlansın və ona görə orada nəticə bizdən daha yaxşı oldu. Və daha maraqlı bir fakt, ən maraqlı bir faktdır. Cənubi Koreya timsalında mən sizə demək istəyirəm. Cənubi Koreyanın baş naziri Jong Se-gyun 3T adlanan bir nəzəriyyə irəli sürdü koronavirusla mübarizə aparmaq üçün. Birincisi, test. Yəni, mümkün qədər çox adam test aparılsın, yoxlamadan aparılsın. İkincisi, trace, yəni testi pozitiv çıxan adam və onlarla kontakt olan adamlar müşahidə altına alınsın və treatment, yəni müalicə. Dərhal, xəstəyin heç əlamətləri olmadan onlara qarşı müalicə tədbirləri görürsün. Gəlin də Cənubi Koreyanın nəticələrinə baxaq. Cənubi Koreyada yeri gəlmişkən 51 milyon adam yaşayır. Bu vaxta kimi cəmisi 516 ölüm faktı baş verib. 516. Bizdə nə qədərdir? 1256. Cəmisi 32.887 nəfər xəstələnib. Bizdə nə qədərdir? 106.000. Deməli, koronavirusla mübarizə aparmaq üçün karantin, maska, məsafə, əlləri yumaq, bunlar öz yerində. Amma restoranları bağlamaq, iri ticarət mərkəzləri bağlamaq o qədər də vacib deyil. Vacib olan əsas şey mümkün qədər çoxlu test müayinəsi aparmaq və pozitiv çıxan xəstələrə nəzarət altına almaq. Bax, bundan ibarətdir. Bizdə Azərbaycanda karantin bu pandemiya başlayanda hər şey öz qaydasındaydı. Bizdə problem o vaxt başladı ki, test müayinəsinin yoxlanılmasını özəl klinikalara verdilər. Və başladıq biz bu virusa biznes struktur layihəsi kimi, bir biznes kimi baxmağa. Bax, ona görə indi biz belə bir gərgin bir vəziyyətlə rastlaşmışıq. Mən
bütün bu aldığım danlıları, bütün bu məlumatları təhlil eləyərək, analiz eləyərək üzümü səhiyyəmizin başında duran insanlara, təbibin başında duran insanlara tutmaq istəyirəm. Bəli, bu bir müharibədir. Buna 3-cü dünya müharibəsinin axiri demirlər və siz bu müharibənin generallarısınız. Baxın, 2-ci Qarabağ müharibəsini biz qələbə ilə başa çatdırdıq. Ordumuzun sayəsində, millətin sayəsində, o cümlədən ordunun başında duran Mayıs Barxudarov kimi, Hikmət Həsənov kimi və Polad Həşimov kimi generalların sayəsində. Bugün bizim Hikmət Hacıyev, cənab prezidentin köməkçisi Hikmət Hacıyev kimi dövlət məmuru bir nümunəmiz var. Hansı ki, bütün varlığı ilə, bütün vicdanı, məsuliyyəti ilə bu dövlətə, bu millətə, bu xalqa xidmət eləyir. Ona görə də böyük bir ümumxalq sevgisi qazanıb. Gəlin, əziz mənim həmkarlarım, əziz səhiyyəmizin başında duran insanlar, təbibin başında duran insanlar, Hikmət Hacıyev kimi məmurlarımızdan nümunə götürək və bu xəstəliyə heç olmasa koronavirusa biznes strukturu kimi baxmayaq, layihə kimi baxmayaq, mümkün qədər çox testlər eləyək, test olanları dərmanlarla təmin eləyək və bugün apteklərdə adi bir antiviral dərmanlar yoxdur. Baxın, mən sizə indi şəkil göstərirəm, bu şəkildə Türkiyədə koronavirus xəstəliyinə tutulmuş insanlara verilən dərman paketidir. Görürsünüzmü? Bütün dünyada ispat olunan Favirapir adlı dərman orada var. Amma bu şəkildə bizdə Azərbaycanda verilən dərman paketidir. Burada biz heç bir antiviral dərman görmürük. Bir heç bir qandırıldıcı bir şey görmürük. Biz xəstələrə nə qədər ki bu şəkildə yanaşacağıq, bizi daha çox bəlalar gözləyə bilər. Ölüm sayı da çox ola bilər, fəlakətlərimiz də çox ola bilər. Necə ki, Qarabağ müharibəsində biz bir olduq və düşmənə qalib gəldik. Koronavirusla mübarizədə də biz bir olsaq və xalqın, dövlətin, millətin yanında olsaq, bu çox tezliklə qələbə qazana bilərik. Cənab prezident hazırlaşır qələbə paradı keçirməyi Bakıda. Qabaqdan yeni il gəlir. Gəlin, bütün qüvvələrimizi səfərbər eləyək, bütün bilik və imkanlarımızı, bacarıqlarımızı bir yerə qoyaq, bu bəlanın öhdəsindən gələk, yüksək əhval ruhu ilə qələbə paradımızı keçirək, yenilimizi keçirək. Bundan ötürü sadəcə bir şey lazımdır. Tutduğumuz vəzifənin məsuliyyətini dərk eləmək, testləri mümkün qədər çox eləmək, kütləviləşdirmək və xəstələrə vaxtında yardım eləmək. Mən xahiş eləyirəm, mümkün qədər bu videonu paylaşaq, bəlkə səsimiz müvafiq orqanlara çatdı, bəlkə kimlərsə bundan nəticə çıxarıb başqa cür işləməyə başladılar. Koronavirusa qələbə çalmağın bir yolu var. Testi çoxaltmaq, müalicəni keyfiyyətlə təşkilləmək. Vəssalam, qalan bütün karantin tədbirlərinin heç bir əhəmiyyəti yoxdur. Heç bir əhəmiyyəti yoxdur. Təbii ki, karantin tədbirləri deyəndə mən maska taxmaqdır, gigiyena vasitələridir, məsafə saxlamağı nəzərdə tutmuram. Bunlar adi, elementar bir şeylərdir. Amma restoranları bağlı saxlamaq, cəmaat bir ildir toy eləyə bilmir, gənclər ömürdə bir dəfə olan hadisədir, məktəblər, universitetlər bağlanıb, təhsilimiz nə vəziyyətə düşür, insanların savadı nə vəziyyətə düşür və bütün bunların öhdəsindən gəlmək üçün bir üsul var. Koreya 3T metodu. Test, təqib eləmək, müalicə eləmək. Biz bunu eləyə bilsək, tezliklə bu bəladan qurtaracağıq.